Ayna ya, yuhu, yara bala ba, yuhu, ya. Salam aleyküm. Şakirə xanım, maral tarqızını hərdən tanıdız? Google-dən tatlıştım. Sonra Fredrik'dənə mesaj yazdım. Ama almadı. Ayda çənəmi çivin dişdi, belə qaşınır ki, mən bəlkə də wifi-si işləməyib. Hə, ona görə mesajımı görməyib. Hə, ola bilər, gəlin videonu izləyək. Bir dəfə mən tələsirdim, bilmədim, Lebi Qaq idi, yoxsa Şakir idi. Gördüm, nəsə bu mənə məktub açıbdı, mən də orada hello yazdım, tələsirdim. Yəni, bağladım, onsuz da mən bilirəm ki, ingilisini bilmirəm. Zan, öpürəm, aqqaşlarıma bax, təmiz orijinaldır. Oğraşdı padelkada öyle çalışma yortup deyip yataram. Bilirsiniz, maral çok geçe güzel xaladı. Böyle çok geçe baldırları ayağı zadı var böyle. Adam istedisin ki yerləməni rübabə. Şakirə xanım, işləməyin cəmat bizə baxır. Hazıraş gedirik bulvara. Yaş da, hav deyga. Zor, gözlə iki dəqiqə, iki dəqiqə şeylərcə oturum gəl, məzalamıyorsan? Yox. Ha, dəqiqə olsun, mən tez bir də burada su qamzadım, yakıştırım, inanç daha hazıram, dəqiqə iki dəqiqə, iki dəqiqə alın. Bana bakayım, başqa kim gəl? Aysel, Samir, Tarit, Anar. Osturdum, zor elədin. Bəs, Ülker, Ülviyə, onlar da gəlir. Gədir ha. Süper, bir dən gəl markədə, iki dəqiqə oyuncaq alıb gələm. Yaxşı, mən gözləyə sana, heç yanı getmə, gələm, iki dəqiqə, markədə. Açmışam, həmən iyi tam, mən işlə verməzlər axı, mən işlə satmazlar. Ma bax, orada pişirlər olacaq, ha? Olacaq, özdə çoxlu. Yaxşı da, ayda, süper oldu, süper, pişirlərlə məzələcəm. Şart götürmək olar? Olar. Ha, yaxşı, çox sağ ol. Bəs iki dən götürmək olar? Olar. Çox sağ ol. Bəs üç dənə, qırmızı, sarı. Olar. Ha, çox sağ ol. Qaqa, mən gəyəsi olmadım. Bi-bi-bi-bi-bi-i qızı, canım ey bi-bi-i qızı, yaxşı olar bi-bi-i qızı, fikir eləmə bi-bi-i qızı. Bi-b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 i
ribi ribi bi bi bi. Sungayta mahsutumuz qalmayız. Mən bilmirəm. Doğ, mənim uşağım evdə tək qalıb. Xanım, tərbiyəli olun zəhmət olmasa. Xanım, bismillah. Xanım mənlıqdır, caha buracan o yerəm. Mənə tanıdı, özü müğənniyəm, havada qrupumdur. Mahnımı eşitməm söz. Maçələ, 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 məni ölənə qədər maçələ. Uzun sözün qısası Sumqayata gəyirox, siz sizi də aparaq. Həllə olardı. Rəqin mahnılarımızda sizi narahat eləmərox. Yox, xoşdur, o nə demək? Çal! Sən... Ad utanma çal! Ad çal da, çal! Allah başınızı aparsın, baş beynim getdi. Bəli, Araz bəy, buyurun. Araz bəyim, toxu səni xırtdəyilə. Alo. Bəyəm, mən sənə baxırdım. O məndən dalaşmışdı, deyim, səni çağırdı, tuvaletin qabına sənə nömrə verdi. Sənə nə düşürsün, o nömrəsini avon yığırsan? Xanım, bir dəqiqə, burası orta şirkətidir, nə danışırsınız siz? Buy, bağışlayın qadınam, bağışlayın, bağışlayın, səhv salmışım, bağışlayın. Yaşın, qarın, rəsini çalır. Qonun, qarın, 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 yaşın, qarın. Dayı, bu kimdir məhləmizə gətirib? Nə baxırsan, ə? Zamatın anası, bayısı var. Hii, ha bu kimdir? Ay, vay, həri vəhşi, yenə gətirib. Asas bulara, zadın qızı dölə abı, hə, deyəsən odur. Bu qancıqdan gözüm suç bir deş. Uşaqlar, kömək lazımdır? Yox, qaqa, bəs sana lazımdır. Gələn dəfə. Çalmasa şam tutardım.
Havalar soyuq və yollar buzda olduğundan sürüşərək xəsarət aşmadı. Allahdan özünüzü qoruyun. Büyük bey, bizimlə görüntülü bağlantı qurmaq istəyir. Görüntüyü veriyorum. Böyük bey, kimdir? Mən Harunam. Prost uşaqlar dedi, bir dənə sözdən dublaj bas, mən də bastım. Bastım, bastın. Tam sopalı kontanım bu. Baya ağıllı ol, siliyərəm sənə. Ne istiyorsun? Mən istəyirəm, göşşək pürrəngi çan yanında da çək alması. Ne diyorsun lan sen? Ellan da varsan USB de bozar mı? Şunun saçına bak. Ne oldu ben saçıma? Mehdi kırkıttı. Lan senin sıfatını. Söğüşle danışma. Bahar nerede? Bahar'ın yerini söyle. Ben nerede oynayanda ulan? Ben ne bileyim Bahar hansı nerddedi? Lan saçma sapan konuşma. Bahar nerede? Bahar'ın yerini söyle. Ay gaga, Bahar bize Mart ayında gel. Onda da süfrelerimizin bezaya hap olur bak. Blöf bu, blöf. Blöf yok ya gaga, plöv bu, plöv. Ulan adı herif. Ha, herif de varsa regem de, size dedim genelmeyin. Şerefsiz. Ay şerefsiz, tuvaya mama tuvaya tapa bildin ha. Danış mı lan basın? Ben dedim onu alıp tepene giydireceğim. Sana dedim götür onu işte lan, gitmen yoktu. Yılan! Korktun mu? Kim senin kişi bu? Ali! Korktun mu? Korkmadın mı? Son zamanlar artık çeki büyük probleme çevrilip Dünya Sehiye Teşkilatı'nın verdiği açıklamaya göre... Sen diyen diye tezat boşuydu. Üstünü dünyada. Yeyin işin kefeliğini. Bildin az leter. Wow! Yeyim işime! Benim yaralı yanımda, oh yeah, şimdiyatta. Benim canımda, fitness, boş ey, basıp yiyeceğim. Ben kök değilim, sümüğüm iridim. Hadi, yeah, yeah, işime haraşo. Ay bine. Qaqalar, həblə bədən nəsə günə çıxarmaq olar. Adaş öz bədəndə habı. Habı nədir? Bir ateyimdir, atlet azdan almışam. Şəblə bədənə. Bir şey var. Atlet azdan protein alarsan, əməzihlə son qoyub, kaçok olarsan. Qaqa, ha bu bədən ürəksiz nəyə lazım? Eş, gəlməyib, nəsə, gedim xarabama. İstəmirəm baş qulağımı dəngedim. Bir hədinən sənlə ölənə zəngedim. Nömrəmi ver, dan olar zəngedim. Maraqlı olsun deyə. Maraqlı olsun deyə. Bu heç özü də bilmir ki neynir. Mənim kim olduğumu yaxşı bilmir. Başım bədənin və ağırlığı eyləyir. Maraqlı olsun deyə. Maraqlı olsun deyə. Örümcək, korktun mu? Az səy-səy hərəkətlər eləyib mənə də çəkmə. Yılan, korktun mu? Qorxuzacam indi sən. Canım azar, korktun mu? Xəyələr,
Mən əsəbdən ürəyim partdı. Bu nə paltardı vermisən? Demisən ki, uşağımın paltarı çürüb. Nədir az, mənim uşağım əski zaddı ki, nədir? Ya mənim pulumu qaytar, ya getsin zəhmət çəksin ki, sizin mən heç kim üçün loq deyiləm, nədir mənim artıq pulum yox. Paltarım biri çürüq olar, iki çürüq olar, hamısı çürüqdür, mən sənin üçün nəyim var? Mənim pulumu qaytar! Mən həyatsızlıq eləmirəm, mən dərman içib sakitləşdirəm, sən mənim bu yanına bir də beynimin qurtları cinlərini oynadırsan. Xəyalə, düzü qoşursan, axıra kimi düz qoş. Sənə çıldırdın paltarın mənə lazım deyil, eşitdin? Mən əsəmlə oynama! Ya, pulumu qaytar ya da əsəmlə oynama, sən doğruyarım ha! Xəyalə, mən əsəbdən ürəyim partdı. Bu nə paltardı vermişsən? Demirsən ki, uşağımın paltarı çürüb. Nədir az, mənim uşağım əski zaddı ki, nədir? Ya mənim pulumu qaytar, ya getsin zəhmət çəksin ki, sizin mən heç kim üçün loq deyiləm. Nədir, mən sənin üçün nəyim var? Mənim pulumu qaytar! Sənə çıldırdın paltarı mənə lazım deyil, eşitdin? Mən əsəmlə oynama! Ya, pulumu qaytar ya da əsəmlə oynama, sən doğruyarım ha! Öz uşağınıza qarşı niyə belə məsuliyyətsizsiniz? Nə, mən də heç bilmirəm. Uşaq demişkən, bir hadisə yadıma düşdü, demək... Yo, danışın, eşidirəm. Demək, Kevinə bilet almışdıq ki, gedərsən sirkə, bileti verəndə sual verdi ki, nədir, habı? Biz də cavab verdik ki, sirkdir, get! Sirk yanıdır! Sirkə! Çəkirəm. Aya, vız götürüz yerimə! Çəkdin, qaqa. Ay bu leyli bu leyli hey bu leyli anam sen ne cüleyli cüleyli dayıraray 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 everybody bu leyli bu leyli karat ben dereder cehennem ol da yakşeliyle okuyacağım bu leyli karat bir şeytan değil bu oyunun özü yok lanet şeytana ya da üzeceğim olsa bir şey yaramır yok emayim ahzat verir canım sahibim ohay biraz yavaş biraz yavaş Allah adam kim hele Ooo! Nede? Donatın anası bahisi var. Canım o bir tarafta tıkırlaşın. Aaaa kes! Aaaa hooy! Aaaa kes! Vaaaaa! Korktun mu? Varım enistanovitsi. Varım rajdayısı. Tıvı brontak. Pişt ortalmaya bu mehlede. Oğlum! Hamamın içinde, içinde ve çölümde Yaz yaymış bahar, her cür adam var Dayraya abliye ve kızlay Ay believe us in God's the sky I think till everybody know in day Nayranay, nay, nayranay Bugün ben görüşe felesirem Yağma yağış, yağma yağış La lay lay la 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 Ay el bilmedim sapmış La lay la lay lay la la Ay Beşinci sağa bir bal verip Affı yapmış